Salam əziz və dəyərli müştərilər. Bugün sizi Sumqayıt şəhərindən salamlayıram. Belə bir ev, həyət evi satışa çıxarılıb. Çerkaski küçəsi, 33-ün yolu, qəbristanlıq tərəf. 2 sotdadır həyətimiz. Bütün kommunalları öz qaydasında. Qaz, su, işıq. Çox quru bir ərazidir. Ev çox səliqəli təmir edilib və hal-hazırda da satışa çıxarılıb. Evimizin mətbəx hissəsini sizə göstərəcəm. Əziz dəyərli müştərilər, geniş bir mətbəx hissəmiz var. Kombi hissəsi, mətbəx mebeli təzə quraşdırılıb, yenidir. Çox əla vəziyyətdədir, gördüyünüz kimi. Evin zal hissəsini çəkəcəm, sizə göstərəcəm. Gördüyünüz kimi. Evin kvadratı 90-100 arasıdır, belə. İkinci yataq otağı. Evdə qətiyyən nəmişlik yoxdur, qətiyyən. Cüt daşdan tikilib, 7 daş kürsülüdür. 90 və 100 kvadrata yaxındır. Əziz izləyicilər, bir daha xatırladıram. Çerkaski küçəsi, 33-ün yolu, Portağal marketin yaxınlığındadır. Yoldan 100-150 metr məsafə olar. Cüt daşdan tikilib, 7 daş kürsülüdür. 90 və 100 kvadrata yaxın böyük bir evdir, geniş evdir, kombilidir. Gördüyünüz mətbəx mebeli qalacaq. Evin qiyməti 76 min manat.